Salam dostlar, hər vaxtınız xeyir olsun. İstədim bir dənə qatlamanı göstərim sizə. Görürsüz, nə qəşəndi. Bir dənə baxın qatlarına. Görürsüz, nə qəşəndi qatlarına. Buradan demək istəyirdim ki, bəziləri videomun altına yazırlar ki, bu qatlama deyil, bu bişidir. Bişinin xəmiri ayrıdır, qatlamanın xəmiri ayrıdır. Bişi biz talışlarındır. Qatlama isə mən bilən, səhv eləmirəmsə, Gəncəllərindir, Qarabağlılarındır. Yəni də bilmirəmsə, siz yazarsınız yorumlarda. Mən əsas odur ki, videonu çəkmək üçün, yəni bir dənə göstərmək üçün. Orada videoda dedilər ki, canlıda pesoku dağılır, nə bilim nə. Başa düşmədim o nə mənada. Bir dənə istəyirəm, göstərim. Görürsünüz? İçi də bişib, baxın, içi də bişib, layları da qəşən, görürsünüz nə qəşəndir, görürsünüz. Reseptin yanı da paylaşaram, paylaşmışam ücəs üçün, görürsünüz nə qəşəndir. Nüş olsun yiyənlərə. Görürsünüz, bir dənə laylarına baxın, görürsünüz, yəni bir dəvə də istədim göstərim, görürsünüz. Sizcə neçə laydır burada? Qatları deyirəm. Görürsün, nə qəşəndir. Çox qəşəndir, çox. Zakaz eləmək üçün Instagramımıza yazın ya da ki, əlaqə nömrəmiz var. Zakaz eləyə bilərsiniz.